Qadın olsaydım, özümü Kleopatraya bənzədərdim. Qadın olsaydım, kamal şoför olardım. Qadın olsaydım, bütün bədənimi silikon lətdirərdim. Qadın olsaydım, gündə bir oteldə, bir maşında şeylənərdim. Hətta qocalığıma pul da yalardım. Qadın olsaydım, Instagramda ses atma da çıxdı. Aldanıb WhatsApp-a getməzdim. Qadın olsaydım, yüzlərlə, minlərlə oğlanlarla sevgili olardım. Rekordlar kitabına düşərdim. Qadın olsaydım, sevgilimə kiçik hədiyyələr edərdim. Axırda da xalam oğluna qoşulub qaçardım. Qadın olsaydım, saqqal saxlayardım. Qadın olsaydım, əsgərliyə getməyənlərin yerinə mən əsgər edərdim. Qadın olsaydım, direktdəki bütün mesajlara cavab yazardım. Kişi olsaydım, yaxşı oğlan onu eləməz, bunu eləməz deyənlərin acığına hər şey edərdim. Kişi olsaydım, qadını necə xoşbəxt edirlər, onu göstərərdim.